Bakı şəhəri 104 nömrəli tam orta məktəbin riyaziyyat informatika müəllimi Mirzəyeva Zümrüd. Bugünkü dərsimizin mövzusu mütənasib parçalardır. Əgər nəzərə alsaq ki, riyazi anlayışlara gerçək həyatda rast gəlinir, o zaman riyaziyyatı öyrənmək daha maraqlı, bizim biliklərimiz isə daha mənalı və dərin olar. Odur ki, gəlin görək, mütənasib parça anlayışını öyrənmək bizə harada kömək ola bilər. Adətən müəyyən hündürlüklərin ölçülməsi bizə çətinlik yaradır. Bu zaman mütənasib parça mövzusunu öyrənmək, əvvəlki dərsimizdə öyrəndiyimiz nisbət anlayışından istifadə etməklə həmin ölçünü hesablaya bilərik. Ətrafımıza baxdıqda bir çox paralellikləri də görə bilərik. Bu şəkillərdə bunlardan bir neçəsi ola bilər. Elektrik dirəyinə diqqətlə baxsaq, görərik ki, yalnız paralel dəmir parçaları deyil, bu dəmir parçalarını kəsən digər dəmir parçaları var. Paralel dəmir parçalarının digər parçalar üzərində ayrıldığı parçalara nəzər salaq. Paralel dəmir parçalarını qırmızı, kəsən dəmir parçalarını yaşıl rənglə göstərək. Burada alınan parçaları ölçsək, iki parçanın nisbətinin digər iki parçanın nisbətinə bərabər olduğunu görərik. Bu hesablamaları aparmaq üçün gəlin elmi izahla tanış olaq. Bir-birinə paralel 3 düz xətt çəkək. Bu paralel düz xətlərin hər birini kəsən 3 düz xətt çəkək. Alınan parçaları adlandıraq. AB, BC, AC, DY, YF, DF, MH, HK, MK. Parçaların uzunluqlarını ölçək və əvvəlki dərslərdən nisbət anlayışını bildiyimiz üçün onların nisbətlərini yazaq. Bu nisbətlərin eyni olduğunu alırıq. Uzunluqları mütənasib olan parçalara mütənasib parçalar deyilir. AB-nin AB1-ə nisbəti bərabərdir CD-nin C1-D-yə nisbəti. Bucağın tərəflərini kəsən paralel düz xətlər bucağın tərəfləri üzərində mütənasib parçalar ayırır. AC1-in AC-yə nisbəti bərabərdir AB1-in AB-yə nisbəti. Parçanı ABC nisbətində bölmək üçün bu addımları atmaq lazımdır. Hər hansı bir düz xətt çəkək, bucağa tamamlayaq. Pərgər vasitəsilə üzərində 3 ardıcıl ABC nisbətində parça ayıraq. Ayrılmış nöqtələrdən bucağın digər tərəfini kəsən paralel xətlər çəkək. Beləliklə, bucağın digər tərəf üzərində mütənasib parçalar alınır. Gəlin, misal üzərində hesablamalarımızı aparaq. Əgər hər hansı bir işıq dirəyinin hündürlüyünü bilmək istəyiriksə, xüsusi bir ölçü alətindən istifadə etmədən ölçməni apara bilərik. Dirəyin uc nöqtəsindən yerlə bucaq əmələ gətirəcək təqribi bir dayaq nöqtəsini qeyd edək. Həmin nöqtədən dirəyə qədər olan məsafəni özümüz dayandığımız yerdən nöqtəyə qədər olan məsafəni təyin edək. Dirəyin hündürlüyünü x ilə işarə edərək nisbət yazaq və hesablama aparaq. Dirəyin hündürlüyünün, yəni x-in təyin etdiyimiz bucaq nöqtəsindən dirəyə qədər olan məsafəyə 3,6 metrə nisbəti bərabərdir. Özümüzün boyumuzun hündürlüyünün 1,5 metrin təyin etdiyimiz nöqtəyə qədər olan məsafəyə 2,4 metrə nisbətinə. Buradan hesablama apararaq dirəyin hündürlüyünü təyin edə bilərik. 2,4x bərabərdir 5,4, x bərabərdir 2,125 metr. Diqqətinizə görə minnətdaram. Növbəti dərslərimizdə görüşənədək.